peşəkarlığı, tədris keyfiyyəti və təcrübəsi ilə seçilən Master Akademiya Tədris Mərkəzi, abituriyent hazırlığı, buraxılış və blokları, magistr hazırlığı, dil kursları, IELTS, TOEFL, kompüter kursları, dizayn proqramları, mühasibatlıq kursları, YÖS, məntiq hazırlığı, dövlət qulluğuna hazırlıq və məktəbə qədər hazırlıq kimi bölmələrə tələbə qəbulunu davam edir. Diqqət, diqqət! Aprel ayının 14-ü və 21-i abituriyentlər və magistrlar üçün Master Akademiya Tədris Mərkəzində qəbul sınaq imtihanı keçiriləcək. Abituriyent sınaq imtihanında birinci yer tutarsa 100%, ikinci yer 50%, üçüncü yerə isə 30% endirim əldə edəcək. 500-dən yuxarı bal toplayan tələbələrimiz isə tam ödənişsiz hazırlıq kursuna qoşula bilərlər. Magistr sınaq imtihanında iştirak edən tələbələr sınaqda birinci yer tutarsa 100%, ikinci yer 50%, üçüncü yerə isə 30% endirim əldə etmək şansı qazanacaq. Sınaq imtihanında 70 baldan yuxarı toplayan tələbələr magistr hazırlıq kurslarına tam ödənişsiz qoşula bilərlər.